Salam, axşamınız xeyir. Bugün gözəl məkan Talanımızdayıq. Görək Şef Bovir, Əsgər Usta iftar üçün bizim üçün nə hazırlayıb və qonaqlar üçün. Salam Əsgər Usta, axşamın xeyir. Əleyküm salam, nə var nə yox? Bugün qonaqlarımız üçün biz nə hazırlamışsınız? Gəl buradan bax. Qazan yeməklərimizdir. Bu turşulu dana əti. Çox gözəl. Kotletimizdir. Kartoşkada damaşka şeylə. Yanında kartoşkadır. Damaşka. Usta bu nədir? Qurmasıdır. Tərəvəzə can ətidir. Özbək əsli. Usta bir də göstərdim onu. Özbək əsli. Çox gözəl. Qazanlıqdır. Şirəli danadır, şabalıqdır, üç yaş. Bu, tərəvəzli dana əti. Bu, frikadelfiya. Burada kifteli deyilər də. Kifteli. Çox güzəl usta. Bunda da qarnet düyüsüdür. Bu, bizim qaymaqlı can əti. Çox güzəl usta. Şirəli maçadır. Gözü mətbəxində olan çəşkürdür. Bu, quzu maçası. Soyucu quzu maçası. Tervilər də buradadır. Bu, pitilərimizdir. Pitilər. Bu, türklərin yayla şorbası. Qəşəng. Bu, bizim noxud supu. Malatı ilə qəşəng. Mərcidir. Bu bizim zaktal, ən çox zaktalda bir şey. Bu qabaq sütudur da, tala qabaq deyil, qabaq sütudur. Həpqaş deyil, həpqaş bizə deyil. Həpqaş talallar, həpqaş deyil. Bu bizim toyuq sütumuzdur. Gəcək ki, kənd çorbasındandır. Bu da bizim tələbə sütumuz. İçində hər şey var da tələbə. Çox gözəl sütudur. Bəli, yeməklərimizdən tanış olduz. Hamınız dəvətlisiniz. Bu ləzzi təmlardan dada bilərsiniz.